Dövlət Gömrük Komitəsinin əməkdaşları isə küllü miqdarda dərman preparatları müsadir edib. Bakı Baş Gömrük İdarəsinin İpək Yolu Gömrük Postunun 1-ci ambarında İrandan ayrı-ayrı şəxslərə məxsus yüklər daşıyan avtomobildə rentgen qurğusu tətbiq edilməklə gömrük yoxlanılması aparılıb. Yoxlama zamanı rentgen qurğusunun monitorunda şübhəli cizgilər əməkdaşların diqqətini cəlb edib. Buna görə kosmetik vasitələr kimi bəyan olunan malların hər birinə ayrı-ayrılıqda fiziki yoxlama aparılması qərar alınıb. Baxış zamanı avtomobilin yarım qoşqusunda daşınan kosmetik vasitə yüklərinin arasında gizlədilən müxtəlif adda 1307 qutu maz kremlər, 420 qutu dərman vasitələri, 769 ədəd stomatoloji ləvazimatlar aşkar edilib. Hazırda faktla bağlı araşdırmalar aparılır.